Prezident İlham Əliyev noyabrın 11-də Səmərqənddə Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşündə çıxışı zamanı İranda yaşayan azərbaycanlıların ana dilində təhsil ala bilməməsi məsələsini diqqətə çatdırdı. Türk dünyasında gənc nəslin yaşadıkları ölkələrdə, məktəblərdə öz ana dilində təhsil almaq imkanı olmalıdır. Əfsuslar olsun ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Türk dövlətlərindən kənarda yaşayan soydaşlarımızın öz ana dilində təhsil alması daim təşkilatın gündəliyində olmalıdır. Bu istiqamətdə lazımi addımlar atılmalıdır. Azərbaycan dövləti xarici ölkələrdə yaşayan azərbaycanlıların hüquq və azadlığının təhlükəsizliyinin təmin edilməsinə xüsusi diqqət verir. Biz acı taliyin hökmü ilə Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlanması, Azərbaycançılıq ideyalarına sadiq olmaları, öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcəyik. Ələxsus 40 milyon soydaşımızın ana dilində təhsil ala bilməməsi İranın yürütdüyü siyasi xəttin mərkəzində dayanır. Bir dənə də olsun ana dilində fəaliyyət göstərən məktəbə rast gəlmək olmaz. Xüsusilə İran hökumətinin soydaşlarımıza qarşı yürütdüyü siyasi və ictimai təzyiqlər Molla rejiminin əsl xislətini ortaya qoyur. Bununla da İran azərbaycanlıların öz doğma dillərində təhsil almaq hüququnu əngəlləyir. Orada Azərbaycan dilində təhsil alan, təhsil verən bir dənə də məktəb yoxdur. Dərsliklər yoxdur, hansısa bir kitab yoxdur, ədəbiyyat yoxdur. İndi bilirsiniz, biz hər il Təhsil Nazirinin xətti ilə kitablar nəşr edirik. Bunu Gürcüstana, Rusiyaya göndəririk. Amma bunların İrana getməsinə icazə verilmir. Orada yayılması da eyni qaydada qadağan edilibdir. Əlbəttə, məktəblər yoxdursa bu kitablar gedə bilməz. Amma burada ümumilikdə İranın siyasəti ondan ibarətdir ki, Azərbaycanlılar öz dillərində təhsil ala bilməzlər. Hətta nəinki məktəb, iki Azərbaycanlı, üç Azərbaycanlı bir evdə yığışaraq Azərbaycan dilini öyrənirlərsə, Azərbaycan dilində hansısa müzakirə aparırlarsa, ona da hansısa bir qadağa və məhdudiyyət tətbiq edilir. Bu İranda dövlət siyasətidir. Mən istəyərdim mənzərənin tam aydın olması üçün digər bir məsələyə diqqət çəkin. Baxın, bugün İran ermənilər də yaşayırlar. Onların sayı o qədər də çox deyil. Amma onların məktəbləri var, onların bağçaları var, onların mərkəzləri var. Onlar öz dillərində istədikləri formada danışırlar da, tədbirlər də keçirirlər, görüşlər də keçirirlər. Amma bunu biz azərbaycanlılarla bağlı deyə bilmirik. Bu, hüquq pozuntusudur, beynəlxalq hüquqa ziddir. Bu, azərbaycanlılara qarşı bir qərəzli və ədalətsiz yanaşmadır. Millət vəkilinin sözlərinə görə, İranda yaşayan soydaşlarımızın təkcə təhsil hüququ pozulmur. Azərbaycan şəhərlərində çox ciddi dəyişikliklər həyata keçirirlər. Adları dəyişirlər, coğrafi ərazilərdə dəyişikliklər edirlər. Azərbaycanlılar yaşayan yerlərə başqa yerlərdən digər xalqları gətirib yerləşdirirlər. Söhbət həm Türkiyə sərhədindən gedir, həm azərbaycanlıların tarixən yaşadığı ərazilərdən gedir. Yəni, qeyd etdiyimiz kimi bu bir davamlı siyasətdir. İran tərəfindən həyata keçirilir, amma biz artıq bununla razılaşmaq niyyətində deyilik və bunu da açıq aydın cənab prezident Səmərqənddəki çıxışında da bildirdi. Artıq Azərbaycanın dövlət qurumları da bu istiqamətdə müxtəlif addımları atırlar və gələcəkdə də bu istiqamətdə biz səylərimizi davam etdirəcəyik. Qeyd edək ki, İranın soydaşlarımızın milli mənəvi dəyərlərini məhv etməsinə qarşı dövlət səviyyəsində siyasət aparılır.